Sonda Lê Neft TV izləciləri, Azərbaycan Premyer Liqasının 24-cü dura cəsfəsində fevralın 17-sində Azersun Arena Qarabağ-a qarşı keçirilən maçıın son dəqiqələrində zədələnən yarım müdafiəçimiz Ata Caberin evinə qonaq gəlmişik və onun səhhəti ilə bağlı ən son durumu öyrənib sizə çatdırmağa çalışacağıq. O da hal-hazırda bizi gözləyir. Doğru. Bəli, əziz tamaşaçılar, artıq Ata Caberin evindəyik. Əvvəcə Cabersənə təşəkkür eləmək istəyirəm ki, bizi evinə qəbul etdi. Çox sağ ol. Xoş gəlmisiniz. Sənə və bütün işçilərinizə qapım hər zaman açıqdır. Hə, bildiyimiz kimi, artıq fərdi məşqlərə başlamısan və öyrənmək istəyərdik ki, hal-hazırdakı vəziyyətin necədir, situasiya necədir və özün necə hiss edirsən? I'm starting Zədələndikdən 3 gün sonra artıq məşqlərə başladım. Eyni belə olmasa da, daha əvvəl də zədələrim olub və təcrübələrimdən bilirəm ki, evdə oturub əzələlərin passivləşməsini gözləyə bilmərəm. Buna görə də 3 gün sonra fiziki məşqçi ilə yüngül hazırlıklara start verdim. İndi özümü daha yaxşı hiss edirəm. Hətta bəzidçişləri açmışam. Təbii ki, hamısını deyil, amma məsələn, dünən 12 tikiş açdım. Özümü daha yaxşı hiss edirəm və artıq ayağımı bükə bilirəm. Lakin hələ də bir az daha vaxta ehtiyacım var. Həminəm ki, tezliklə sıraya qayıdacam. I will come back e, soon. Əhmətla uh, bizə maraqlıdır ki, karyeran ərzində bu tipli bir zədə olubmu? E, I had worse than Bundan da pis olub. Həmin zədəyə görə il yarım meydandan kənarda qalmışam və 3 əməliyyat keçirməyim olmuşdur. Bu zədəyə görə çox vaxt itirmişdik biz. Heç kimin başının belə bir şey gəlməsini, məcburiyyətdən evdə qalmasını istəmərəm. İndi isə mən çoxlu məşq edirəm və mümkün olduğu qədər tez geri qayıtmağa çalışıram. Düşünürəm ki, düzgün yoldayam. Fiziki hazırlıq üzrə məşqçimiz Bogdan mənə kömək edir. O çox professionaldır. Dədim kimi indi özümü daha yaxşı hiss edirəm. Əhm, əslində Zada anınla bağlı danışmaq istəyirik. Məsələn, biz meydanın kənarında olarkən sənin zədələnməyini gördük və ə, sanki kənardan daha ciddi bir zədə kimi görünürdü. Biz də həmin anı görüb qorxmuşduq sənin üçün, narahat olmuşduq. Ə, bizə maraqlıdır ki, həmin anda sənin ilk təəssüratların necə oldu? Eh, really after I saw the my leg under the knee in the Həqiqətən ayağımın dizdən aşağı hissəsini ilk dəfə görəndə düşündüm ki, mənim üçün çox çətin və pis olacaq. Mən hospitalda ayağımın şəklini görənədək bu düşüncədə idim. Mənə izah etdilər ki, sümeyə toxunuş olmayıb, sadəcə dərimiz sanki bıçaqla kəsmişdir. Dedilər ki, mütləq tikiş atılmalı və yarama 14 tikiş atıldı. Mənə bunu sadəcə bir kəsik olduğunu izah edən edək çox pis idi və başa düşəndə ki 2-3 həftə maksimum 1 ay vaxt itirəcəm daha pozitivləşməyə başladım. Düşündüm ki 1 ay vaxt itirmək sümüyün əzilməsi və yasnmasından daha yaxşı haldır. Əvvəlcə çox qorxmuşdum. Bəs komandanın oyunlarını televiziyadan izləmək necə bir istə? Çünki komanda Neftçiyə yani gəlişindən bu yana biz xatırlayırıq ki demək olar bütün oyunlarda Əsas səyahətdə çıxış etmisən və indi isə məcburiyyətdən Neftçi oyunlarını televiziyadan izləməli olursan, bu sənə necə hiss elətdirir? It's not easy to watch the games from home and Təbii ki, oyunları televiziyadan izləmək heçlə asan deyil. Amma komandanın son çıxışlarına, həmçinin nəticələrinə görə çox sevinirəm. I'll game and we play. Bilirəm ki, bu futbolun bir hissəsidir. Bu oyunda daim zədələr, əməliyyatlar. Həpsinin sarı və qırmızı vərəqələri olur. Neftçinin maçlarını burdan izləmək asan deyil, amma əgər komanda xoşbəxt isə, mən də xoşbəxtəm. But I understand the situation and if the team is happy, I am happy. Və son bir sual vermək istərdim. Bildiyin kimi komandada sənin xaricində bütün Volşlar artıq Zədədən qayıdıb, Rəhman Haciyev artıq komanda ilə birlikdə məşq edir. Həmçinin Sezam Mozekolli son oyunda əsas heyətdə başladı və qol da vurdu. Yəni yarım müdafiədəki rəqabət bir qədər də çətinləşib. Necə düşünürsən? Bu ağır zədədən qayıtdıqdan sonra yenidən əsas heyətdə oynamaq çətin olacaqmı səncə? I, I think it's good. Düşünürəm ki, bu həm komanda, həm də mənim üçün yaxşı haldır. Belə olduqda özümü daha çox məşq etməyə məcbur edirəm və bu mənim daha tez bərpa olmağıma kömək edir. Həmçinin bu vəziyyət komandada da sağlam rəqabət yaradır. Daha çox məşq edəcəm və əsas heyətdəki yerimi qazanmağa çalışacağam. Həm mənim, həm də komanda yoldaşlarım üçün sağlam rəqabət mühitinin yaranacağını düşünürəm. Sonda isə qərarı məşqçi verəcək və onun da hər bir qərarına hörmətlə yanaşacağam. Mövsümün bitməsinə hələ çox oyun qalıb. Və biz bütün qarşılaşmalarda qələbə qazanmalıyıq. Fərqi yoxdur. Mən start heyətindəyəm ya yox. Biz komandanın qələbələr qazanmasına köklənməli və yalnız buna sevinməliyik. I want to say once again thank you for welcoming us to your home. I hope you will soon recover and return to training and games with the team. Thank you very much. Benim oh, için de hoş up. oldu. Thank you.